Salam əziz dostlar, ilk növbədə bu fəxri xiyabanın, xalqımızın dahilərinin gözəl ruhları gəzdirən və gözəl ruhların dolaşdığı bu məkana xoş gəlmişsiniz. Birinci növbədə xalqımız həmişə dahiləri, tarixi şəxsiyyətləri, ağsaqqalları, böyükləri ilə həmişə gürur duyub, gənclər də o böyüklərə hörmət və ehtiram bəsləməkləri ilə qürur duyub. Ancaq bugün cəmiyyətimizdə görürsünüz, elə şeylər baş verir ki, artıq qürur vermək yox, utanç verici hərəkətlər baş alıb gedir. Küçə söyüşləri, tərbiyəsiz söyüşlər gündəmə gətirir televiziya ekranlarında və sosial şəbəkələrdə nəzarətsiz qaydada olaraq evlərimizdə, ailəmizdə uşaqlarımızın, kiçiklərimizin tərbiyəsini pozan bəzi küçə uşaqlarının televiziyalara çıxması, bəzi küçə uşaqlarının nəzarətsiz sosial mediada istədiyi formada istədiyi fikirləri paylaşması xalqımızın milli dəyərlərinə ziddir, xalqımızın dövlətçilik dəyərlərinə ziddir. Ulu Öndər Heydər Əliyev bizə minlərlə, on minlərlə aforizmlər qoyub, atalar sözü. Yəni, o atalar sözü Heydər Əliyevin düşündüyü, fikirləşdiyi fikirlərdir, süzülüb, kitablara yazılıb. Əgərlərim, təhsilimizdə kitabların üzündə erməni bayrağının rəngi olmasa, onun içində Heydər Əliyevin aforizmləri olsa, Söhrab Tahirin şeirləri, Məmməd Araz'ın şeirləri və digər-digər dahilərin şeirləri ilə əgər xalqımızın övladlarını mayalandırsaq, deməli, şərəfli ləyəqətli xalq olacaq. Yox, Avropadan hərəmiz 500 min manat qrant alıb Avropanın saxta qrantları ilə Azərbaycan xalqının övladlarını yanlış yora aparan bir layihələri həyata keçirib qazanıb və övladlarımızı pozacaqsa bizə belə qrantlar lazım deyil. Biz 4 ildir ki, ölkə prezidentinin çağırışı ilə göydə Allah, yerdə Quran və ondan sonra ölkəmizin Ali Başkomandanının bütün və tövsiyələrini əməl eləyərək 4 il heç bir dövlət qurumundan, heç bir, necə deyim sənə, KİVDF-dən, MİVDF-dən, ictimai sahədən bir qrant almayan və bu boyda əhalini özündə birləşdirən bir təşkilatın rəhbəri olaraq mən demək istəyirəm ki, dünyada düzəlməyən iş yoxdur. Əgər insan düzgün yanaşacaqsa, o iş düzələcək. İnsan düzgün yanaşmayacaqsa, o iş düzəlməyəcək. Ona görə də insan faktoru, insan psixologiyası, insan xarakteri əsas vacib şərtdir. Bizim ictimai fikrimiz, ölkə prezidentinin hər gün televiziyada ailə üzvləri ilə etdiyi açılışlardır və bizim hər gün gördüyümüz ölkədə uzun illər Heydər Əliyevin qurup yaratdığı dövlətdə zırıq şalvarla gəlib, nəsillərini, nəcabətlərini milyardlar, milyonlarla xaricə daşıyan şərəfsizləri ifşa eləməkdir. Bugün biz İctimai Nəzarət Koalisiyası olaraq bura toplaşan hər bir insanın, hər birini fəyalsansa İctimai Nəzarətçisən prinsipinə əməl etdiyinə görə şəhid analarına, yanımda duran milli qəhrəman Samir Xasiyevin anasına, solumda duran əsl qəhrəman 90-cı ildən başına qara yaylıq bağlayaraq 20 yanvarda tankların qarşısına çıxan və o ildən sonra bugünkü ifşa olunan bəzi-bəzi lazımsız insanların dövlət və dövlətçilik xalq və millət anlamı ilə qoşulub canını verib, həyatını verib, bugün də şərəf və ləyəqətlə bizim sıralarımızda duran Flora xanıma minnətdaram ki, o bizim tədbirlərə gəlib, bizə dəstək olur. Flora xanım gəlib bizim yanımızda durmaqla rüşvətxor, nankor dövlət məmurlarına mesaj verir ki,
Bax, bizlər buradayıq, bu uşaqların yanındayıq, bunlar yiyəsiz deyil. Bunların ən böyük yiyəsi Ulu Tanrıdır. Ən böyük yiyəsi Mirkazım ağanın oxuduğu Qurandır. Ən böyük sahibi ölkəni idarə edən Ali Başkomandandır. Birlik olsun, birləşin. İctimai nəzarətdə birləşin. Nə Milli Şura, nə Xalq Cəbhəsi, nə digər orduxanlar, vidadilər, qurbanlar, hamısı bu xalqın düşmənidir, biləsiniz. Onlar atasını söyəndir, onlar anasını söyəndir, onlar ailəsini atandır. Onlar tərbiyəsiz fikirlərlə bizim xalqın tərbiyəsini pozmaq istəyənlərdir. Hamını İctimai Nəzarət Koalisiyasında birləşməyə, hamını İctimai Nəzarətçi olmağa, fəal olmağa çağırıram. Yaşasın Azərbaycan Respublikası, yaşasın İlham Əliyev! Thank you.
İctimai Nəzarət Komissiyasının rəhbəri Rasim müəllimin dəvətini qəbul etməyə bilməzdim. Baxmayaraq ki, bu günləri Azərbaycan prokurorluğunun peşə bayramıdır, mən xalqı seçdim. Bu gün sizin yanınızdayam. Hörmətli xanımlar və cənablar, hörmətli dostlar, bu günləri bizim peşə bayramımız olduğu üçün, yəni 4 il bundan öncə İctimai Nəzarət Komissiyasının 4 illiyi, yəni bizim peşə bayramımızın 101 illiyini nəzərə alıb hər iki bayramı xalqla bir yerdə İctimai Nəzarət Komissiyasının bütün şəxsi heyəti ilə bir yerdə keçirirəm və qürur hissi keçirirəm. Mənə əsas qürur verən nədir? Deməli, möhtərəm prezidentimiz 4 il bundan öncə xalqa müraciət elədi, İctimai Nəzarət bir komissiyasının yaranmasını təklif elədi. Yəni İctimai Nəzarət hər bir dövlət məmuruna, hər bir vətəndaşa, hər bir insana, hər bir xanıma demək olar ki, mən nəzarət deməzdim. Bir vicdan borcumuzdur ki, yəni ölkə prezidentinə, Ulu Öndərin, əbədi yaşar prezidentimiz Ulu Öndərin qurub yaratdığı bu dövlətimizə sadiq olmaq üçün bu yaradılıb. Ona görə bu gün mən sizin yanınızdayam. Onu da mən sizə demək istəyirəm ki, bu günləri bu bayramımız olduğu üçün mən eyni zamanda Rasim müəllimin rəhbərliyi elədiyi bütün bu kollektivi, onların bayramın münasibətinə təbrik edirəm. Həm də buradan üzümü işlədiyim Azərbaycan Respublikasının Baş Prokurorluğunun, Bakı Şəhər Prokurorluğunun hər bir əməkdaşını bu peşə bayramı günü münasibəti ilə təbrik edirəm. İctimai Nəzarət Koalisiyasının bütün tədbirləri təqdirə layiqdir. Ən azından İctimai Nəzarət Koalisiyasının fəaliyyəti dövlətçiliyimizə və dövlətimizin mənəfəyinə yönəlibdir, xalqın rifahına yönəlib. Eyni zamanda bu fəaliyyəti dövründə təbii ki, elə yadda qalan işlər görür ki, və bu tədbirlərdə iştirak etməyimizə görə də özümüzü xoşbəxt hesab edirik. Bugün təşkil olunmuş bu yürüyüş məsələsi mən elə gəlir ki, möhtərəm prezidentimiz İlham Əliyevin daxili siyasətinə bir dəstək aksiyası kimi də qəbul edilə bilər. Çünki ölkəmizdə çox güclü islahatlar gedir və bütün sahələr üzrə aparılan bu islahatlar demək olar ki, dünyanın inkişaf eləmiş dövlətlərinin bir çox mənəfəylərinə uyğundur və inteqrasiya istiqamətində də böyüklər görülür. İctimai Nəzarət Koalisiyasının tədbirlərində mən tez-tez iştirak edirəm və mənim xoşuma gələn cəhət ondan ibarətdir ki, İctimai Nəzarət Koalisiyasının sədri Rasim Məmmədov çox böyük bir missiyanı öz üzərinə götürüb. Bu missiya ağır missiyadır. Təbii ki, möhtərəm prezidentimizin dəfələrlə çıxışında qeyd elədiyi kimi məmur özbaşınalığı, xalqın haqsız yerə incidilməsi və hardasa hüquqların tapdalanması istiqamətində çıxışlarına ən böyük dəstəyi Rasim Məmmədov və onun komandası yerinə yetirir. Təbii, bu ağır bir missiyadır. Ən azından bu işləri görmənin özü çox çətindir. Yəni, təbii ki, düşmən də qazanır. Dost da qazanır, mənəfəyini müdafiə elətdiyi o sağlam xalq dövlətimizə, dövlətçiliyimizə
bağlı olan insanların mənfəyini nə qədər müdafiə edirsənsə, bu bir qədər insana dividend gətirir. Və təbii ki, bu o həmin özbaşınalığı yerinə yetirən bəzi məmurlarımıza bu xoş gəlməyəcək, bu da təbii haldır. Yaxşıdır, ətrafında çoxlu sayda müxtəlif təşkilatlar birləşir. Rasim müəllimin özü bir şəxsiyyət olaraq da böyük insandır və böyük bir ziyalı komandasına öz ətrafında birləşdirə bilib və bir ziyalı olaraq, bir jurnalist olaraq Rasim Məmmədovun mən bütün fəaliyyətinə dəstəkləyirəm və inanıram ki, Rasim müəllimin gördüyü bu işlər bizim qarşıdakı bütün o görəcəyimiz, daha doğrusu möhtərəm prezidentimizin qarşıya qoyduğu məsələlərin reallaşmasına xidmət edəcək. Bu yolda İctimai Nəzarət Koalisiyasına uğurlar diləyirəm və bu aksiyada, yəni bu yürüyüş aksiyasında, prezidentimizin siyasətində dəstək aksiyasında iştirak etməyi də özümə şərəf bilirəm. Bu iki şəhid Azərbaycanda sevilməyi öyrətdi, sədaqəti öyrətdi, cəsarəti başa saldı. 20 yanvar günü öz həyat yoldaşı İlhamın ölüm xəbərini eşidən kimi həyatına xitam verir və onunla da Azərbaycan xalqının sevgililər günü, bu iki gözəl balanın toy günü, ad günü, həmin gündə sevgilər günü. Həm də azadlıq gətirdilər, bəli. Eyni zamanda həmin azadlıq qəhrəmanlarından biri Arif qardaşımız buradadır. Çoxdur burada. Deməli, çoxdur. Burada milli qəhrəman adından imtina edənlər, milli qəhrəmanlar və qəhrəmanlar. Ulu Öndər Heydər Əliyev demişdi, mövqeysiz insanlar cəmiyyət üçün təhlükəli ünsürlərdir. O ünsürlər ki, öz mövqeylərini bildirməməklə, istənilən anda xalqın, dövlətin, millətin əleyhinə yönələ bilən, koramal kimi rəngdən rəngə düşən kamilyonlardır. Ancaq mövqeyini bildirənlər, əsl Heydər Əliyevçilər, əsl Cavid Şünaslar, Cəlil Məmmədqulu Sadə sevənlər, bütün bunların hamısı vətənə, dövlətə xidmət eləməyə gətirib çıxardır. Ölkə Prezidenti İlham Əliyev 15 ildir gecə gündüz durmadan ailə üzvləri ilə Azərbaycanı qurdular, yaratdılar. Möhtəşəm Azərbaycanı dünyanın gözəl şəhəri etdilər. Bu gözəl şəhərləri tikdirməklə bərabər cənab Prezidentə həm sədaqətlə xidmət edənlər oldu, həm də riyakarcasına rüşvətxor körpüləri, yolları yeyib, talan eləyib məmurlar da oldu. Biz bugün bu şəhidlərin ruhu qarşısında söz veririk ki, Azərbaycan dövlətinin siyasətinə, İlham Əliyev cənablarının gördüyü mükəmməl işlərə, birinci vitsi prezident Mehriban xanımın Azərbaycan övladlarına etdiyi analığa xatir, bütün şəhidlərimizə xatir, milli qəhrəmanlarımıza xatir. Biz Azərbaycan dövlətinin prezidentinin yanında birləşəcəyik, sözümüzü həmişə cəsarətlə deyəcəyik. İgid bir dəfə ölür, qorxaq 100 dəfə ölür. Allah bizə şərəfli bu yolda, vaxtında şərəfli ölüm qismət eləsin. Hər birinizi öpürəm, bağrıma basıram. Yaşasın İlham Əliyev!
yaxınlarınıza və namərdlərə ar olsun. Buyur şəhərlə. Azərbaycan yaşayır onu qoruyanların hesabına. Azərbaycanın mərd igid insanları tarixən hər zaman olub və olacaq. Yaşasın Azərbaycan və Azərbaycanı qoruyanlar.